Müğenni Rəqsanə İsmailova yeni fotosesiya ile gündeme gelip. Biqaz haber verir ki, sənətçi mismarlardan hazırlanan libasta Sibel Can ve bir sıra sənətçilere çalışan fotoğraf Güneş Kazdala poz verip. Rəqsanənin obrazı üzerinde tanınmış body art ve make-up mütəxəssisi Murat Kəsər çalışıb. Qızı Aysun'un zövqünə uyğun geyinən Rəqsanənin bu fotoları böyük diqqət görüb. Həmən fotoları təqdim edirik.